Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. İşğaldan azad edilmiş, lakin minalardan və digər partlayıcı maddələrdən tam təmizlənməmiş ərazilərə keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçular tərəfindən zəruri və təxirəsalınmaz tədbirlər həyata keçirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Cəbrayıl rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri nəzarət tədbirləri nəticəsində Zəngilan rayon sakini Vüsal Cəfərovun idarə etdiyi nəqliyyat vasitəsi prosedur qaydalarına uyğun olaraq yoxlama məqsədilə komendant postunda saxlanılıb. Cəfərov saxlanılan zaman polis əməkdaşlarının qanuni tələbinə məhəl qoymayaraq avtomobilə baxış keçirilməsinə mani olmağa çalışıb. Cəfərovun bu hərəkətlərinin qarşısı alınıb. Avtomobilin yük yerinə keçirilən baxış zamanı isə qohumu Rauf Cəfərovu orada gizlədərək qeyri-qanuni şəkildə işğaldan azad edilmiş ərazilərə keçirtməyə çalışdığı müəyyən edilib. Hər iki şəxs saxlanılaraq Cəbrayıl rayon polis şöbəsinə gətirilib. Onlarla profilaktiki söhbətlər aparılıb. Mina və partlayıcı vasitələrin insan həyatı üçün böyük təhlükə mənbəyi olması haqqında xəbərdarlıq edilib. Saxlanılan şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib olunaraq rayon məhkəmələrinə göndərilib. Məhkəmənin qərarı ilə sürücü Vüsal Cəfərov 15, qohumu Rauf Cəfərov isə 10 sutka müddətinə inzibati qaydada həbs edilib. Bakı şəhəri Nizami rayonu Heydər Əliyev prospektində baş verən yanğın 250 kvadrat metr ərazini əhatə edib. Hadisə nəticəsində pinoplastdan olan divarın ön tərəfi, arxa tərəfində yerləşən meyvə tərəvəz bazasının anbarı, həmin anbarın avtomobil təmiri emalatxanaları və orada yerləşən digər tikililər mühafizə olunub. Bunu açıqlamasında Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qərargah rəisi polkovnik Əkbər Novruzov bildirib. 14:36-da bizə yanğın haqqında məlumat daxil olub. İlk yanğın söndürən avtomobil isə 5 dəqiqə sonra hadisə yerinə çatıb. Yanğın söndürənlərin səyi nəticəsində 10 dəqiqə ərzində yanğın lokallaşdırılıb və saat 15:00 radələrindən isə tamamilə söndürülüb. Hadisə nəticəsində zərər çəkən olmayıb deyə Əkbər Novruzov əlavə edib. Qeyd edək ki, yanğının baş verməsinin səbəbləri araşdırılır. Ağır yaralanan və müalicə üçün Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilən 7 qazimiz sağalaraq vətənə geri dönüb. Fonddan bildirilib ki, həmin şəxslər Mehdiyev Namiq, Nurəddin oğlu, Həsənov Bəxtiyar, Dilqəm oğlu, Əliyev Cahangir, Gülbala oğlu, Hüseynov Tural, Araz oğlu, Babayev Elnur, Əhüseyn oğlu, Cavadzadə Fuad Sənani oğlu və Atakişiyev Rəşad Nazim oğludur. Onların Türkiyədəki müalicə proseduru artıq uğurla yekunlaşıb. Qarşıdakı aylarda müalicə üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Qeyd edək ki, Yaşad Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq hazırda daha 54 qazimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdirilir. Avqustun 19-da Aşura günü ilə əlaqədar Sumqayıt şəhərindəki Cümə məscidinə gələn vətəndaşların təhlükəsizliyi və pandemiya ilə əlaqədar məsciddə müəyyən olunmuş sayda insanların buraxılması polis əməkdaşları tərəfindən təmin edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, həmin vaxt bir nəfər özünü vətən müharibəsinin iştirakçısı kimi təqdim edərək xidməti vəzifələrini yerinə yetirən polislərin qanuni tələbinə tabe olmayıb, onlara müqavimət göstərməyə cəhd edib. Polis əməkdaşlarının təmkinli davranışı və izah edici söhbət nəticəsində onu sakitləşdirmək mümkün olub. Bu səhnəni əks etdirən video görüntülər sosial şəbəkələrdə də yayılıb. Aparılan araşdırmalarla həmin şəxsin şəhər sakini Həsənov Nurlan Məzahiroğlu olması müəyyən edilib və o polis idarəsinə dəvət olunub. İlkin araşdırmalarla Həsənovun vətən müharibəsinin iştirakçısı olmadığı müəyyən edilib. Bununla belə onun əməlində polisin qanuni tələbinə qəsdən tabesizlik göstərməsi və eləcə də ictimai qaydanı pozaraq xırda xuliqanlıq hərəkətləri törətməsi sübuta yetirilib. İnzibati Xətalar Məcəlləsinin 510 və 535-ci maddələrinə müvafiq olaraq onun barəsində toplanmış materiallar şəhər məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Həsənov Nurəddin Məzahiroğlu barəsində 10 sutka inzibati həbs tənbih tədbiri tətbiq edilib.
Ümid edirik ki, noyabrın 10-da imzalanmış üç tərəfli bəyanat Cənubi Qafqaz regionunda uzunmüddətli sülhün bərqərar olunmasında əminamanlığa və əməkdaşlığa aparan yeni eraya təkan olacaq. Bunu BMT-nin ölkəmizdə yeni təyin olunmuş rezident əlaqələndiricisi xanım Vladanka Andreyeva avqustun 24-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin qəbulunda olarkən deyib. BMT tərəfindən dekabr ayında Qarabağ bölgəsində tələbatların qiymətləndirilməsində hökumətə dəstək olmuşuq. Biz əvvəlki təmas xətti boyu 6 rayonda minaların təmizlənməsi üçün Anamaya yardım məqsədi ilə dərhal 1 milyon dollar topladıq. Minaların təmizlənməsi işində milli mütəxəssislərə dəstəyi davam etdirəcəyik. Çünki anlayırıq ki, bu prioritetdir. Eyni zamanda BMT, Dünya Bankı, Avropa İttifaqı və digər beynəlxalq tərəfdaşlar ilə fond yaradaraq əlaqələndirmə işini aparır ki, Anamaya üçün təlimlər davam etsin və minaların təmizlənməsi prosesi ən yüksək standartlara uyğun aparılsın. Biz məcburi köçkünlərin həmin bölgəyə təhlükəsiz və ləyaqətli şəkildə qayıdışı üçün göstərilən səylərin dəstəklənməsinə tam sadiq qalırıq. İrəliyə doğru addım ataraq martın 1-də biz BMT ilə Azərbaycan arasında əməkdaşlığa dair yeni çərçivə sənədini, yeni paktı imzalamışıq. Növbəti 5 il ərzində qarşımızda çox böyük vəzifələr qoymuşuq. Əslində biz inklüziv artıma dəstək vermək və gənclərlə iş aparmağı arzulayırıq ki, onların əmək bazarlarına aid bacarığı formalaşsın. Həmçinin daha yaşıl iqtisadiyyatın qurulmasında və səhiyyə, sosial müdafiə, təhsil və ədliyyə sahələrində xidmət göstərən təsisatların imkanlarının gücləndirilməsində hökumətin təşəbbüslərinə dəstək vermək istərdi, deyə o əlavə edib. Suraxan rayon polis idarəsinin əməkdaşlarının narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı rayon ərazisində apardıqları mübarizə tədbirləri davam etdirilir. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, həyata keçirilən növbəti əməliyyatlar nəticəsində rayonun Höfsan, Əmircan, Bülbülə, Zığ və Qaraçuxur qəsəbələrində narkotik vasitələrin dövriyyəsi və satışı ilə məşğul olan 32 nəfər saxlanılıb. Həmin ərazilərdə narkotik vasitələrin qəbul edildiyi tiryəkxanalar müəyyən edilib. Belə ki, əməliyyat zamanı əvvəlcə Höfsan qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olan Əbülfəz İmanov saxlanılıb. Onun üzərinə və qəsəbə ərazisində yaşadığı evə baxış zamanı ümumi çəkisi 1 kilogram 13 qram olan heroin aşkar edilib. Saxlanılan şəxs ifadəsində əsasən Höfsan qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Bundan başqa Suraxan rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri daha bir əməliyyat zamanı Zığ qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər dəfələrlə məhkum edilmiş Tural İsmayılov da saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan və evinə baxış zamanı satış məqsədi ilə əldə etdiyi 1 kilogram 800 gram heroin, 4 grama yaxın psixotrop maddə olan metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Həyata keçirilən növbəti əməliyyat zamanı Əmircan qəsəbəsində narkotik vasitələrin qəbul edildiyi tiryəkxana aşkar edilib. Əməliyyat zamanı orada narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Tərlan Sadıqov, Əlimurad Cərullayev, İsmail Səlimov, Vüqar Həşimov, Namaz Dadaşov, Rauf Əsgərov, İsmail Əliyev, Bilal Qurbanlı və Həmid Mehbullayev saxlanılıb. Bu şəxslərdən də küllü miqdarda heroin və metamfetamin aşkar edilib. Suraxan rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyatlar zamanı Höfsan qəsəbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 7 nəfər də saxlanılıb. Onlar narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Suraxan rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyatlar zamanı Əmircan, Bülbülə və Qaraçuxur qəsəbələrində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 14 nəfər də saxlanılıb. Qeyd edək ki, bu şəxslərdə izahatlarında narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Qeyd edək ki, sonuncu əməliyyatlar zamanı Suraxan rayonunda ümumilikdə 4 kilograma yaxın narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Suraxan rayon polis idarəsində araşdırmalar başlanılıb. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunub. Suraxan rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin ifşa edilməsi istiqamətində polis əməkdaşları tərəfindən əməliyyat tədbirləri davam etdirilir. Ermənistan parlamentinin bugünkü iclasında jurnalistlər etiraz təşkil edib. Onlar parlamentdə jurnalist fəaliyyəti ilə bağlı dəyişikliyə etiraz ediblər. Müxbirlər, Nikol, sən daha jurnalist deyilsən. Kütləvi informasiya vasitələri hələ Nikolun dövründəki qədər qeyri-azad olmayıb, şüarları yazılmış plakatlar qaldırıblar. Qeyd edək ki, Ermənistan parlamentində müxalif fraksiyasını təmsil edən deputatlarla qanunverici orqanın təhlükəsizlik xidmətinin əməkdaşları arasında əlbəyaxa dava olub. Hadisəyə səbəb parlament sədrinin təhlükəsizlik xidmətinə deputat
Anna Mıqdırçyanı iclas salonundan çıxarmaq barədə tapşırığı olub. Müxalif deputatlar Mıqdırçyanı əhatəyə alıb və onun zaldan çıxmasına imkan verməyiblər. Mübahisəyə iqtidar deputatlar da qoşulub. Toqquşma yaşanıb. Müxalif parlamentarilər Nikol sən satqınsan deyə qışqırıb. İnsidentlə bağlı 20 dəqiqəlik fasilə elan edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 25-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmurlu keçəcək. Yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Şimşək çaxacağı ehtimalı var. Günün ikinci yarısında dəyişkən buludlu əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 30-34 dərəcə isti olacaq. Bakıda gecə 25-27 gündüz 32-34 dərəcə isti gözlənilir. Atmosfer təzyiqi 758 mm civə sunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəy rayonlarda intensiv olacağı və dolu düşəcəyi ehtimal var. Axşama doğru tədricən kəsiləcək. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.